Eğer benim sesimi işitebilirsiniz, bir iki məqamlarınızı dikkatinizde çatırım. İnanmıram ki, sesimi işitəsiniz. Çünkü artık bura gördüğünüz için bura Abbas Səhət Xəstəxanasının həyətidir. Bilirsiniz, burada ağır xəstələr də yatmaqdadır. Mən göstərim, bax buyurun. Bura Abbas Səhət Xəstəxanasıdır. Baxın, görün. Görə bilirsiniz mi bunları? Yəni burada ən azından xəstələr müalicə olunur. İtlərin boğuşmasını gördünüz mü? Mənzil Kamunal Təsərrüfat İstehsalat Birliği. Hara baxırsınız? Rəhmət müəllim. Yəni maraqlandırmır mı ki, yəni bu itlərin səslərindən burada xəstələr narahat olur. Hətta elə olur ki, onlar vətəndaşlara qarşı hücum edirlər, cümurlar.